Rusiya ilə Qərb arasında münasibətlər yenidən gərginləşib. Macaristan Ukraynaya qoşun yeridilməsi ilə bağlı bəyanat yaydı. Təfərrüatlar bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin yekun buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Qazağın kəndlərində təxribat yaratmaq istəyən ermənilər saxlanıldı. Qanunsuz qruplaşmanın üzvləri həbs olundu. İrəvanda polis bölməsinə basqın edildi. Silahlı hücumu həyata keçirənlər kimlərdir? Yatdığımız yerdə gördük elə bir ki, məhliyə bomba attılar. Hamımız qalxdıq ayağa, qalxanda gördük ki, getdi barı. Gəncədə güclü yağış fəsadsız ötüşmədi. Evləri su bastı, təsərrüfatlara ciddi ziyan dəydi. İndi isə təfərrüatı ilə. Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin hərbi quruluqçusu əskər Elcan Eminoğlu Bağırovun odlu silahdan istifadə etməklə özünü öldürməsi barədə Şəmkir Hərbi Prokurorluğundan məlumat daxil olub. Bu barədə Hərbi Prokurorluqdan məlumat verilib, bildirilib ki, hazırda istintak davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq. Davam edirik. Ermənistanın hüquq mühafizə orqanları Qazaxın işğal altında olan kəndlərinə təxribatlar törətməyə hazırlaşan dəstə üzvlərini saxlayıb məlumata görə, həmin şəxslər sözü gedən kəndlərin dinç şəkildə Azərbaycana qaytarılmasına əngəl törətmək üçün hətta müharibə çağırışı da edirmiş. Qazax rayonunun Ermənistanın işğalı altında qalan kəndlərində qanunsuz fəaliyyət göstərən Dırnaqarası Döyüş Qardaşlığı Birləşməsinin 49 üzvü həbs edilib. Bu barədə erməni mediasına ölkənin Daxili İşlər Nazirliyinə məlumat verilib. Qruplaşma üzvləri qanunsuz silah və sursat saxlama ittihamı ilə saxlanılıblar. Bildirilib ki, Dırnaqarası Döyüş Qardaşlığının təmsilçiləri polisin xəbərdarlıqlarına məhəl qoymayaraq martın 24-də Azərbaycanın işğal altındakı Yuxarı Əçkipara və Bağanis ayrım kəndlərinə getməyi planlaşdırmışlar. Səhər saatlarında qruplaşmanın üzvü Avetis Avetisyanın saxlanılmasına dair xəbər yayılıb. Daha sonra isə digər üzvlərin də həbsinə dair rəsmi məlumat açıqlanıb. Qeyd edək ki, Dırnaqarası Döyüş Qardaşlığı qruplaşması Qazağın işğal altında olan kəndlərinin Azərbaycana təhvil verilməsinə qarşı çıxır. İddiaya görə onlar kəndlərin təhvil verilməməsi üçün insanları müharibəyə səsləyir, Tavuş-Qazaq sərhədində demarkasiya prosesinin icrası fonunda Azərbaycan ordusuna qarşı təxribat törətməyi planlaşdırırlar. Rəsmi İrəvan isə qruplaşmanın təxribat planları və ictimai çağırışlarından xəbərdardır. Bu səbəblə də təxribata mane olmaq və kəndlərin problemsiz təhvil verilməsi üçün qanunsuz birləşməni zərərsizləşdirməyə çalışır. Artıq Dırnaqarası Döyüş Qardaşlığının bir neçə üzvünə Ermənistan hüquq mühafizə orqanları tərəfindən xəbərdarlıq edilib. Həbs olunan şəxslər isə birləşmənin başlıca üzvləri arasında olublar. Ermənistanın baş naziri Nikol Paşinyan xalqa müraciət edib. O bildirib ki, siyasi məsələlər hadisələrə yenidən baxmaq zərurəti yaradıb. Baş nazirin öz dediyi ilə desək, tarixi Ermənistanla real Ermənistan arasında seçim etmək lazımdır. Fikrimcə, regionda proseslər bu ardıcıllıqla cərəyan edir. İlk növbədə yaddaşlarımızda tarixi Ermənistandan real Ermənistana keçid baş verir. Biz bu prosesi öz aramızda və ətrafımızdakı insanlarla müzakirə etməliyik. Bütün bunlarla üzləşməliyik. Eyni zamanda söz gedən məsələyə münasibətimizi də formalaşdırmalıyıq. Mənim yanaşmam odur ki, Ermənistanın uzun müddəti institusional inkişafına nail olmaq üçün yeni siyasətimiz qəbul olunmalıdır. Biz tarixi Ermənistan və real Ermənistan arasında seçim etməliyik. Məni narahat edən məqam odur ki, bir çox hallarda tarixi Ermənistan anlayışı bizim əsas motivasiyamız olur. İrəvanda polis bölməsinə basqın edilib. Məlumata görə içəridə atışma olub. Hücum işğalda olan kəndlərimizdəki qanunsuz qruplaşma tərəfindən edilib. Silahlı şəxslər İrəvanın Nordnork polis idarəsinə hücum edib. Bu barədə Ermənistanın Telegram kanalları məlumat yayıb. Binadan atışma səsləri gəldiyi bildirilir. Baş verən hücumun arxasında martın 24-ü Yuxarı Əskiparada hərbi təlim keçmək istəyən 49 nəfərlik Dırnaqarası Döyüş Qardaşları üzvlərinin dayandığı barədə məlumatlar var. Ermənistan kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə polis idarəsinə hücum edən şəxs artıq saxlanılıb.
Moskvada Krokus City Hall konsert zalında baş veren terror aktı nəticəsində 180 nəfər yaralanıb. Bu barədə vilayətin Səhiyyə Nazirliyinin yenilənən siyasından bəlli olub. Məlumata əsasən yaralanan 180 nəfərdən 142-si xəstəxanaya yerləşdirilib, 32-si artıq evə buraxılıb. 38-nə isə ambulator yardım göstərilir. Xatırladaq ki, ölkənin istintaq komitəsi terror aktı nəticəsində 137 nəfərin öldüyünü açıqlamışdı. Yenilənən siyahıda Azərbaycanlı İbrahimov Aysunun da adı qeyd olunub. Onun 2004-cü il təvəllüdlü olduğu bildirilir. Ölü sayının artacağı istisna edilmir. Hadisə yerində dağıntıların ayırd edilməsi davam etdirilir. Davam edirik. Rusiya paytaxtında baş vermiş terror aktının 2 gününün tamamında artıq bir çox detallara aydınlıq gətirilib. Ölkənin hüquq mühafizə orqanları terrorçuların saxlanılmasına dair görüntüləri də yayıb. Məlumata görə cinayətkar dəstəyə əslən Çeçen olan Əbdülhakim Əşşişanlı adlı şəxs başçılıq edib. Martın 22-sində Moskvadakı Krokus City Hall konsert mərkəzində terror aktını törədən dəstənin başçısı Əbdülhakim Əşşişani əslən Çeçen olub. Bu barədə Telegram kanallarında məlumat yayılıb. Bundan başqa terrorçuların Krokus City Hall'dan qaçma anının görüntüləri də anbaan qeydə alınıb. Qeyd edək ki, terror hadisəsinin törədənlərdən biri Şəmsuddin Fəriduni martın 7-sində Krokus City Hall'da olub. O, həmin vaxt orada işləyən fotoqrafa öz şəklini çəkdirib. Fotoqraf cinayətkarı həbs edildikdən sonra tanıyıb. Bu isə o deməkdir ki, qətliyamı törədən şəxslər həmin məkana əvvəlcədən baş çəkiblər. Lakin Şəmsuddinin hansı səbəbdən öz fotosunu çəkilməsinə icazə verdiyi müəmmalıdır. Moskva terrorunun əks sədası bitməmiş. Bu dəfə Rusiyanın ikinci böyük şəhəri olan Sankt-Peterburqda həyəcanlı anlar yaşanıb. Naməlum şəxsin ticarət mərkəzində bomba olan çantanın aşkarlandığı deməsindən sonra bütün qüvvələr səfərbər olunub. Rusiyanın Sankt-Peterburq şəhərində yerləşən London Mall ticarət mərkəzinə bomba qoyulması ilə bağlı məlumat yayılıb. Ziyarətçilər dərhal binadan təxliyə edilib. Yerli medianın məlumatına görə bir nəfər polisə müraciət edərək ticarət mərkəzinə bomba dolu çanta qoyulduğunu deyib. Həmin şəxs saxlanılıb, amma çantanın harda olduğu bilinmir. Hazırda binaya partlayıcı maddələr üzrə ekspertlər tərəfindən baxış keçirilir. Ermənilər bu məsələdə də içüzlərini ortaya çıxarır. Sosial şəbəkələrdə terror aktına görə sevindiklərini utanmadan nümayiş etdirir. Bununla bağlı müxtəlif paylaşımlar edirlər. Bugün isə Moskvadan İrəvana uçan qadının qorxunç zarafatı insanları panikaya yaşadıb. Belə ki, o çantasında partlayıcı olduğunu deyib və bu səbəbdən aviareys təxirə salınıb. Moskvanın Şeremetyevo havalimanından İrəvana uçan qadın sərnişinlərdən biri stüardessaya əl çantasında partlayıcı qurğu olduğunu deyib. Qadın təyyarənin salonuna qədər irəliyə bilib. Bu barədə Rusiya mediası məlumat yayıb. Bildirilib ki, Şeremetyevo havalimanında bomba xəbəri yayıldıqdan sonra İrəvana uçuş təxirə salınıb. Polis hadisə yerində araşdırmalara başlayıb. Daha sonra partlayıcı ilə bağlı məlumatın zarafat olduğu üzə çıxıb. İnsanlar təyyarəyə minən zaman stüardessanın telefonla danışması sərnişini əsəbləşdirib. Bu səbəbdən o, danışmağı dayandırın. Əks halda çantamdakı bombanı gözdən qaçırarsınız deyə bildirib. Hadisədən sonra sərnişin saxlanılıb. Moskvadakı konsert mərkəzində terror aktı törədənlərin Ukraynaya qaçmaq istəməsi inandırıcı deyil. Ukraynanın Baş Kəşfiyyat İdarəsi belə düşünür. Qurumun açıqlamasına görə həmin şəxslərin bu ölkəyə keçə bilməsi üçün gərək Rusiyanın xüsusi xidmət orqanları, xüsusi təyinatları gözlərini yumsun. Çünki bölgədə gedən müharibə bunu mümkünsüz edir. Ukraynanın Baş Kəşfiyyat İdarəsi terror aktını törədənlərin Ukraynaya qaçmağa cəhd etməsi iddiasını təkzib edib. Bunu dərk edə bilmək üçün təhlükəsizlik məsələləri üzrə mütəxəssis olmağa ehtiyac yoxdur. 2 ildən artıqdır ki, regionda iri miqyaslı müharibə gedir. Yəni sərhəd bölgələri qarşı tərəfin qoşunları, xüsusi təyinatlıları, xüsusi xidmət orqanları nümayəndələri və təhlükəsizlik qüvvələrindən doludur. Sərhəd xətti minalanır. Hər iki tərəfdən də hava kəşfiyyatı da daxil olmaqla ciddi müşahidə aparılır. Xatırladaq ki, martın 23-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciəti zamanı terror aktını törədənlərin
Kiyevin Ukrayna ile sərhədi keçməsi üçün pəncərə hazırladığını açıqlayıb. Bundan əlavə Telegram kanallarında yayılan məlumatlara görə Moskvada hücumu həyata keçirməkdə ittiham olunan şəxslərdən biri Ukrayna vətəndaşıdır və 2022-ci ildə Ukrayna ordusunun tərəfində döyüşüb. Qarşıdakı günlərdə Rusiya ilə Qərb arasında münasibətlərin yenidən kəskinləşəcəyi gözlənilir. Belə ki, Fransanın ardınca bu dəfə Macaristan tərəfi Ukraynaya qoşun göndərilməsi ilə bağlı bəyanat yayıb. Ölkənin Xarici İşlər Naziri mövqelərini nə ilə əlaqələndirib? Sujetdən biləcəksiniz. Qərb ölkələri qoşunlarını Ukraynaya göndərə bilər. Bu sözləri Macaristanın Xarici İşlər Naziri Peter Siarto yerli radiostansiyalardan birinə açıqlamasında bildirib. Onlar müharibə dilində danışırlar və elə düşünürlər ki, sanki özləri də bu müharibənin içərisindədirlər. Rusiya ilə Ukrayna arasındakı müharibə şəxsi məsələyə çevrilməyə başlayıb. İttifaqın üzvləri artıq sağlam düşüncə ilə qərar qəbul edə bilmirlər. Bütün bunlar Avropa İttifaqı qoşunlarının Ukraynaya göndərilməsi ilə nəticələnə bilər. Qeyd edək ki, bundan əvvəl Fransa prezidenti Emmanuel Macron NATO və Avropa İttifaqı qoşunlarının Ukraynaya göndərilməsini təklif edib. Onun bu təklifi tərəfdaşları tərəfindən bir mənalı qarşılanmayıb və ciddi tənqid edilib. Güclü yağış Gəncədə fəsadsız ötüşməyib. Uçqun nəticəsində hasar uçub, evləri su basıb, təsərrüfatlara isə ciddi ziyan dəyib. Martın 23 axşam saatlarından başlayan və gecə boyu davam edən yağış Gəncədə bəzi fəsadlara səbəb olub. Güclü yağışdan sonra yaranan sel suları şəhərin Bayan küçəsi 10 ünvanında bir neçə evə ciddi ziyan vurub. Yatdığımız yerdə gördük elə bir ki, məhliyə bomba attılar. Hamımız qalxdıq ayağa, qalxanda gördük ki, getdi barı. 8 heyvanım qalıbdı, kişini çıxartdım. 6-sı bu dəqiqə altındadır. Töyük cücəm qalır, işlənmiş xaladinikdir, nə bilin, paltar yuyan maşındır. Yatırdıq, yeni uzanmışdıq. Heç bir də gördük ki, elə bildik zəlzələdir, qorxduq. Barı nətər düşübsə da, işte, Allahın yazığı gəldi ki, yoldaşım 15 dəqiqə idi yuxarı qalxmışdı. Heyvanlara yemək yemləmişdi. Heç nə, yuxarı qalxmağına, yəni biraz gec çıxsaydı, barın altında qala bilərdi. Heç də əldamımız, orada əldamımız, bütün hər şeyimiz hamısı batıb. Səhər-səhər bir də baxdıq ki, barımız buradan aralanır, bura buradan aralanır, qaz durbası basıb, oranın qaz durbası. Barıma ziyan verir. İndi evdə nə formada olacaq, onu Allah bilir. Yəni, xahiş edirik, buna bir ənzam qılınsın. Neçə dəfələrlə şikayət eləmişik, müraciət eləmişik, heç kəs baxmır. Su gələndə nə böyük kesə bilir, nə kiçik kesə bilir. Uşaq oradan yıxılır, qoca oradan yıxılır. Bəz yağanda o aşağıki küçələr, buradan gedən sel aşağıdakı evlərin hamısını basır. Bütün Bayan küçəsinin nə qədər başdan yollar var, hamısının suyunu bağlayıblar bura. Buradan yağış yağanda gələ yarı edin çəkmə geyəsən, ya da ki, ayrı dürə çəkmək mümkün deyil. Sakinlərin sözlərinə görə xəbər kütləvi informasiya vasitələrində işıqlandırıldıqdan sonra rəsmi qurumların nümayəndələri əraziyə baş çəkərək yağışın fəsadlarının aradan qaldırılması ilə bağlı işlərə başlayıblar. Sürücülər diqqətli olun. Şamaxı İsmayıllı yolunda qatı duman müşahidə olunur. Yoldakı vəziyyəti əyani göstərmək üçün əməkdaşımız Rəşad Aydın ərazidə olub. Sürücüləri danışdırıb, izləyək. Güclü duman səbəbindən Şamaxa Axsu, Şamaxı İsmayıllı yolunda hərəkət çətinləşib. Səhər saatlarından bu dəqiqələrə qədər yolda qatı duman müşahidə olunur. Qeyd edək ki, bu səbəbdəndir ki, sürücülər geri qayıtmalı olurlar. Bəzi sürücülər isə yaxın vuran işıqlardan istifadə etməklə ara məsafəsi saxlayaraq yollarına davam edirlər. Şamaxıya qədər normaldır Bakıdan. Amma Şamaxı artıq keçəndən sonra çox sərt duman var. Sadəcə yol hərəkətinə ciddi riayət eləməklə yolu davam edirik. Sürət həddinə ciddi riayət eləmək lazımdır. Artıq onu keçmək də olmaz. Yollarda vəziyyət Muğamlı tərəfdə biraz heç yaxşı deyil. Dumanlıdır, maşınlar ehtiyatlı olsunlar yol gedərkən.
Ölkədə yağışlı hava deyəsən hələ bir neçə gündə davam edəcək. Hidrometeoroloji proqnozlar bürosunun yaxın 2 gün üçün açıqladığı hava proqnozu belə deməyə əsas verir. Qeyd olunub ki, dağlıq ərazilərdə şaxta olacağı da gözlənilir. Martın 25-i və 26-sında Bakıda Baxşarın yarımadasında hava şəraiti dəyişkən bulutlu, gün ərzində əsasən yağmursuz keçəcək. Lakin 24-dən 25-i keçən gecə və səhər saatlarında bəzi yerlərdə yağış yağacaq. Yarımadanın bəzi yerlərində yağıntının intensiv olacağı ehtimal olunur. Mülayim şimal-qərb küləyi 25-i gündüz arabir güclənəcək. Havanın maksimal temperaturu 9-13 dərəcə isti olacaq. Bölgələrdə də 25-i günün birinci yarısında, 26-sı gündüzdən 27-i səhərədək bəzi yerlərdə arabir yağıntılı hava şəraiti müşahidə olunacaq. Dağlıq ərazidə qar yağacaq. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimal olunur. Mülayim qərb küləyi 26-sı gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın maksimal temperaturu aran rayonlarında 12-17 dərəcə isti, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcəlik isti olacaq. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Silikon Bak Telekomda 10-cu, Citynet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımında 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməli kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.